Deyir nə cəmzə, nə ağdaş. Adlı sanlı daş səsəndənəm. Dosta dost olan qardaşa qardaş, düşmənə kəskin daş səsəndənəm. Hara getsən də unudulmur doğma yurd. Çoxdur paxıllığını çəkən içi qurd. Babalarımızın bizə qoyduğu yurd, daş səsəndənəm. Var dost uğrunda canından keçən, gözəllər içində gözəl seçən, hər günü yeyib itməklə keçən, daş səsəndənəm. Düşmənə dünyanı dar eyləyən, olmayıbdır qabağından yeyən, hər bir sözün düz deyən, daş səsəndənəm. Müqəddəsdir Qoşqar dağı, baş kənddir xoş qulağı, dosta qardaşa açan qucağı, daş səsəndənəm.